Heydər Əliyev Fondunun təşkilatçılığı Azərbaycanın Rusiya Federasiyasındakı səfirliyinin dəstəyi ilə keçirilən konsertdə Azərbaycan Prezidentinin köməkçisi, Heydər Əliyev Fondunun icraçı direktoru Anar Ələkbərov, Rusiya ictimaiyyətinin nümayəndələri, tanınmış mədəniyyət xadimləri, Azərbaycan diasporunun görkəmli nümayəndələri iştirak edirdi. Gecənin giriş sözü ilə açan Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu, Rusiya Prezidentinin Beynəlxalq Mədəni Əməkdaşlıq üzrə xüsusi nümayəndəsi Mikhail Shvetkoy, möhtəşəm tədbirin təşkilinə görə Heydər Əliyev Fondunun Prezidenti Mehriban Əliyevaya, Fondun Rusiya nümayəndəliyinin rəhbəri Leyla Əliyevaya və Gelikon Operanın rəhbərliyinə minnətdarlığını bildirdilər. Bu tədbir Azərbaycan ilə Rusiya arasında, xalqlarımız arasında münasibətlərin təkcə siyasi və iqtisadi sahədə deyil, həm də hər tərəfli olduğunu bir daha təsdiqləyir. Çünki mədəniyyət hər şeyi əhatə edir. Bu konsertdə iki ölkənin sənətçilərinin eyni səhnədə çıxış etməsi çox mühüm göstəricidir. Mən bir daha Heydər Əliyev Fonduna, Fondun Prezidenti Mehriban xanım Əliyevaya, Fondun Rusiyadakı nümayəndəliyinə və Azərbaycan mədəniyyəti ilə bağlı olan hər kəsə təşəkkür etmək istəyirəm. Çünki bu bizim ümumi işimizdir. Bu bir daha mənim dostum Mikhail Shvetkoy deyən kimi bunu təsdiq edir ki, bizim mədəniyyətlərimiz, bizim sənət adamlarımız bir-birinə çox yaxındır və bugün bu dostluq bayramı doğrudan da ki, bayramdır. Mən ürəkdən şadam, sevinirəm ki, bizim ənənələrimiz davam edir, bizim atalarımız, babalarımız qoyan yolla gedirik və mədəniyyət insanları birləşdirir. Bilirsiniz, biz sizinlə bir ay bundan qabaq Sankt-Peterburqda görüşdük. Mən orada da dedim ki, Rusiya ilə əlaqələr çox vacibdir. Siyasi cəhətdə, mədəniyyət cəhətdə və bu görüşlər, bu tədbirlər, bu konsertlər həm mədəniyyətdə də çox xeyirlidir, həm siyasətdə də. Gelikon Operanın səhnəsində tamaşaçılar iki ölkə arasındakı yüksək mədəni əlaqələrin musiqi təcəssümünün şahidi oldular. Azərbaycan və Rusiyanın istedadlı və tanınmış ifaçıları görkəmli bəstəkarların dünya şöhrətli əsərlərini təqdim etdilər. İfaçıları xalq artisti Yalçın Adı Gözəlovun və gənc dirijor Murtuza Bülbülün rəhbərliyi ilə Gelikon Opera Orkestri müşahidə edirdi. İki il bundan qabaq eyni səhnədə, bu gözəl teatrda Heydər Əliyev Fondunun təşkilatçılığı ilə Rusiya-Azərbaycan 30 illi diplomatik əlaqələr konsert olunub həmin simfonik orkestrla gözəl bir proqramla. Bugün də həmin simfonik orkestrdir, solistlər də çoxları buradadır, kimlər ki, iki il bundan öncə burada iştirak ediblər. Proqram çox gözəldir. Bugün bu tədbirdə iştirak etmək, ümumiyyətlə Heydər Əliyev Fondunun adı ilə bağlı konsertdə çıxış etmək mənim üçün böyük şərəfdir. Çünki bu fond şəxsən mənim üçün cənab prezidentimiz və vitse prezidentimiz Mehriban xanım Əliyevanın simasında çox şey edib. Və bugün Moskvada iki ölkənin mədəniyyətinin vəhdət təşkil etməsi çox əlamətdardır. Mən özüm Azərbaycanda doğulmuşam, amma 15 ildir ki, Bolşoy teatrın solisti kimi çalışıram və Azərbaycanlı həmkarlarımızla birlikdə burada səhnəyə çıxmaqdan İki qat məmnunam. Moskva səhnəsində Azərbaycanın xalq artistləri Elçin Əzizov, Yusif Eyvazov, Dinara Əliyeva, Əvəz Abdullah, Murad Adgözəlzadə, əməkdar artistlər Elnarə Məmmədova, Emil Əfrasiya, Ramil Qasımov, İlham Nəzərov və başqalarının ifaları gürültülü alqışlarla qarşılandı. Счастье, что такое мероприятие происходит. Mən xoşbəxtəm ki, belə bir tədbir keçirilir və arzu edirəm ki, bunlar daha çox olsun. Belə konsertlər həmçinin Bakıda da keçirilsin və biz Rusiyadan gələn qonaqları, gözəl musiqiçiləri və həmkarlarımızı ölkəmizdə daha tez-tez qəbul edək. Sənətin və musiqinin qurduğu əlaqələri başqa heç nə qura bilmir. Bizi bir-birimizə bağlayan çoxlu mədəni əlaqələrimiz var və Azərbaycana aid hər şeyi bilib öyrəndiyimiz kimi Rus mədəniyyəti ilə də yaxından tanışıq. Biz fərq qoymuruq, hər iki mədəniyyət bizim üçün doğmadır. Bugün də həm Azərbaycan, həm də Rus musiqisini ifa edirik və burada olmağımızdan xoşbəxtik. Bu əlaqələrimizi davam etdirəcəyik. Müzik
Azərbaycan və Rusiya Dostluğun Tərənnümü adlı konsert proqramı Elçin Əzizovun və bütün konsert iştirakçılarının ifasında Müslüm Maqamayevin Azərbaycan mahnısı ilə başa çatdı. Zakir Musayev, Müşfiq Balayev, Azərbaycan Televiziyasının Rusiya Bürosu, Moskva.